Cemil Bey, söylediğiniz kimi Azərbaycan Ermənistana 5 maddədən ibarət sülh təklifi ilə də çıxış eləyib və biz hələ ki buna adekvat bir cavab ala bilməmişik. İlkin mərhələdə ani reaksiyondan ibarət oldu ki, bütün bu proseslər Minsk qrupu həmsədrləri çərçivəsində həyata keçirilməlidir. Daha sonra isə ciddi bir cavab yenə də qarşı tərəfdən gəlmədi. Yəni hələ ki masada qalıb həmin sülh danışıqları ilə bağlı təklif elədiyimiz maddələr və Ermənistan hansısa məsələlər haqqında hələ ki düşünür. Bu barədə siz də az öncə bəzi məqamları vurğuladınız. Amma Birləşmiş Ştatlar Prezidenti də Azərbaycan Prezidentinə həmin anda məktub ünvanlayır və Azərbaycanın sülhə tövbəsini alqışladığını söylüyor. Əslində, bunu necə şərh eləyə bilərik? Yəni, Azərbaycan artıq sülh danışıqları ilə bağlı təklifini verib, qarşı tərəf hələ ki cavab vermir. Digər tərəfdən Birləşmiş Ştatlar Prezidenti Azərbaycana təşəkkür eləyir. Burada yenə bir neçə məqam var, biz onu qeyd etməliyik ki, bugün təəssüf ki, Ermənistan lobbisi Qərbdə, Avropa ölkələrində, Amerika Birləşmiş Ştatlarında çox ciddi şəkildə çalışır. Eyni zamanda dövlət siyasətinə təsir etməyə çalışır. Son günlər Qarabağa yenidən 2 milyon yardımın ayrılması bunu göstərir ki, Ermənistan bu istiqamətdə çalışır və bir sıra hallarda da yanlış məlumatlarla o ümumi siyasətə xaricin siyasətinə, Amerikanın siyasətinə təsir etməyə çalışır. Amma hesab edirəm ki, Amerika Birləşmiş Ştatları prezidentinin cənab prezidentə məktubunda səsləndirilən fikirlər həm də Ermənistana ünvanlanmış mesajlardır. Yəni Ermənistana da xəbərdarlıq edilir ki, əsas hədəf və məqsəd olmalıdır ki, bölgə sülh gəlsin, bölgədə təhlükəsizlik təmin etsin. Bu olmadıqda biz bunun nümunəsini Ukrayna-Rusiya münasibətlərinin gərginləşməsi fonunda görürük. Amma biz istəyirik ki, bölgə sülh gəlsin və Azərbaycan da bunun üçün çalışır. Amma reallıq ondan ibarətdir ki, bugün biz onu görürük ki, Ermənistan zaman-zaman sülh müqaviləsinin imzalanmasında maraqlı olduğunu desə də, mən şəxsən onların artıq qeyri-səmi olduqları qənaətinə gəlmişəm. Yəni, davranışları onların bir mesaj verir və əməlləri və ümumi dedikləri fikir isə tamam bir başqa məqsədə xidmət göstərir. Baxın, onların bütün xarici səfərlərində, Ermənistana gələn xarici qonaqlarla görüşlərdə, xarici siyasətdə daim Azərbaycan əleyhinə bir təbliğat var. Gör, Azərbaycan aqressordur. Baxın ifadəyə, mən bunu bir neçə dəfə demişəm, işğal olunmuş arsaq ərazilərində erməni abdələrinə qarşı Azərbaycan vandalizmi, yəni işğal olunmuş arsaq əraziləri bizim ərazilərimizdir. Belə bir təbliğat davam edərsə, belə bir xarici siyasət həyata keçirilsə, bu onu göstərir ki, Ermənistan hələ də danışıqlarda və yekun sülh müqaviləsinin imzalanmasında maraqlıdır. Amma biz nə edirik? Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan bir tərəfdən ordusunu gücləndirir. Davamlı biz təlimlər keçiririk, bizim ordumuz hər zaman hazırdır. Digər bir tərəfdən isə biz ayrı-ayrı dövlətlərin vasitəsilə, beynəlxalq hüquqa əsasən, beynəlxalq platformalar çərçivəsində, beynəlxalq təşkilatlar çərçivəsində bu siyasəti həyata keçirir. Baxın, indi bunun davamı olaraq Qarabağda, Şuşada biz BMT-nin 30 illiyini qeyd edirik. Ermənistan tərəfinin siz bəyanatına baxın, yanaşmasına baxın, görün bunlar hansı addımları atırlar.